I hear my neighbors downstairs. I hear the guys say, I don't care. They're fighting again. It's 4 a.m. I hear a plate slam to the ground. I hear the girls shout out, I'm gonna freaking kill you if you eat my damn burrito again. Every time I turn around, I hear the sounds of love screaming out. Or another friend wants to tell me about her latest breakthrough in couples therapy. And they say not to worry, there's someone for me. Boyfriend of 1.5 years just broke up with her through his Facebook status. And even though he's kind of a jerk, she says she's gotta find a way to make it work. And I was like, why? And she was all, 'cause I don't wanna die alone. Every time I turn around. Bulvarda rəsmi olaraq öpüşə icazə verilib. Sizin buna münasibətiniz necədir? Çox gözəl. Normal. Yaxşıdır. Çoxsun. Təbrik edirəm. Pis. Afiyetlə. Çox pisdir. Yəni bu cəmaət burada oturub, ailəsi, uşağı, anası, bacısı oturubsa, buna şəxsən mənim münasibətim pisdir. Əla. Gözəl. Bura elə ailələr olur ki, uşaqları ilə gəlir. Sizcə həmin uşaqların tərbiyəsində mənfi təsir olmur? Yox, oturur. Elə yox da. Tənha. Tənha olurlar. Bu da pisdir. Çəkməyin, ancaq pisdir. Çox yaxşı deyil. Yaxşı. Çox yaxşı. Burada da baş. Başqa nə deyir? Bulvarda rəsmi veriblər. Eləmi öpüşə? Təbrik edirəm. Əla. Gözəl. Olsa elə mən gözümü açanda 78-ci ildən Bakıdayam. Elə o vaxtdan da öpüş var idi. Buna nə rəsmi yəni? İndi də var. Sizcə bura ailə ailələr olur ki, uşaqları ilə gəlir. Bu normaldır. Uşaqlar da görür, kiçik yaşda olan uşaqlar da onları görür, bu normaldır. Uşaqlar da olsa bugün indiki zamanda evdə də görür, çöldə də, küçədə də, hər yerdə görür bunu. Burada elə bir pis şey yoxdur, elə məktəbin özündə. Məktəbin özündə, müəllimlər, müəllimələrlə. Təbrik edirəm. İri uşaqlar, misalsın, bir sinifdə zarafatı, yəni bunun uşaqlar görmək, yəni bu adi bir şeydir. Adi bir şeydir. Pozğunluq da nəyə gözəldir ki? Pozğunluqdır, biyabırçılıqdır, mentalitet gedir. Eurovision qərək gəyib parada ona hazırlaşırıq ələm. Öpüşməyə keçmiş bir şey. Normal. Sizcə az yaşlı uşaqlar gəlir bura? Hə, orada biraz yaxşı deyilir. Normal. Sizcə burada elə ailələr olur ki, balaca az yaşlı uşaqları ilə gəlir. Normaldır. Gözlərin bağlasınlar. Bəli, yəqin ki, hansısa vaxt təyin eləmək lazımdır da, saat 9-dan 11-ə kimi. Belə də ki, azadlıqdır da, kim necə istəyir, elə ələk edəsin. Az yaşlı uşaqlarla valideynlər gəlir, bəs onlara görə? Bəs onda necə demokratik ölkəyik? Demokratiyada kim nə istəyir etsin? Təbrik edirəm. Onda hələ öz işidir. Hələ, şəxsi mənə sorulmaq üçün. Mən belə deyəndə ki, bulvardır, amma biz pis baxmıyım. Çox pis. Bizdə biraz etika var, estetika var da, belə... Dədə-baba qaydası var da, qaqvaricıda. Bizdə ağır təbiətli olmalıdır insan. Bir balaca pərdə saxlamaq lazımdır. Normal baxıram. Siz o hərəkət edərdiniz? Mən özüm hökməsimdə, yəni normal baxıram. Hərənin öz fikri, düşüncəsi var. Çox pisdir. İki milli mentalitetimiz var bizim. Buna uyğun olaraq, yəni çox yaxşı da öyrək. Çox pis, ayıbdır da. Səhv pis baxıram, düzgün deyil. Ən azından cəmaatın anası, bacısı keçir. Düzgün yer deyil, düzgün qanun deyil. Çox pisdir. O tərbiyəsizlikdir, valla. Biyabırçılıqdır, biyabırçılıq. O bilsə necə, içəridə nə sevgin varsa, onu hamıya gərək göstərməyəsən. Onu gərək qalsın, o sevgini saxla evə. Evə gəldin, nə eləyirsən, bilərsən, özün bilərsən. Ərin bilər, heç kəs görməməlidir onu. Amma ki, kim ki onu göstəriş eləyir, o əsli sevgidir.